Həyata keçirilən profilaktiki tədbirlərin əsas məqsədi infeksiyon və yolxucu xəstəliklərin, həmçinin virusların yayılmasının qarşısını almaqdan ibarətdir. Bugün Əcəmi Seyrancahında aparılan dezinfeksiya işləri əsasən Möminə Xatın türbəsinin və Xan sarayının ətrafını açıq səm altındakı muzeyi əhatə edib. Geniş miqyaslı dezinfeksiya işləri Qaraçuq və Qaraxanbəli kəndlərində də aparılıb. Hər iki kəndin daxili yolları, səkilər, kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliklərin binası və ətraf ərazilər xüsusi məhlulla yuyulub. Dezinfeksiya işləri Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti və xüsusi avadanlıqlar quraşdırılan maşınlarla aparılıb. Qeyd edək ki, bugün Muxtar Respublika ərazisində ümumilikdə 200 min kvadrat metr sahədə dezinfeksiya işləri həyata keçirilib. Mahmud Hüseynov, Pərviz Akberdiyev, Rəşad Əşbərov xəbərlər.